Yeri get gör mənə. Yeri get. Ay sən. Aa, Rüstəm bəy. Hoş görmüşsün, hoş görm. Buyur tükənəm. Məşədi. Buyur, buyur tükənəm. Haa, Məşədi. Bir də görüm, al ver nədir gəlir? Allaha çox şükür. Şükür. Hər şey öz qaydasındadır. Şükür Allah. Bəy, de görüm, kızı mənə verirsən ya yox? Bana verməzsən, gedib ayrı bir kız alaram. Deyərəm, o olmasın ki, bu olsun. Məşədi. Mən öz sözümün üstündə duran adamım. Amma sən də qabaqca gərək bir balaca tədarük görəsən. Min manat qətilə? Bir min də artırsaydım, pis olmaz. Akşi, axı bunun bir ambarda toy tərci var. Doğrudur. Hər qaq bir qədər cavan olsaydım, bu iş sənə ucuz başa gələrdi. Amma böyük ki qocasan, tatsır da özündən. Sən nəyib fikrin çəkirsən, hə? Mən nə qədər qoca olsam da... Min bu quburma cavana deyərəm. Yaxşı, 1500. Qalanın da sonra verərəm. Zərər yox, o var. Yaxşı, mən istəyirəm atı. Bir qızı görür, bir onu danışdırır, bir hal əhval tutun. Nə deyirsin? Heç sözüm yox. Axşam bizə buyurarsan, oturub söhbət eləyər, həm də bizə baxar. Yaxşı Məşədi, mən getdim. Xoş getdim. Gəl, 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 gəncə parçası gözü verəm. Ay, sən kimsin, gəl Axşam bizə buyurarsan, qonaqlarım olacaq. Yaxşı, gələrəm. Gəl. Bala var. Sür gələrəm. Gəl, qədəş. Gəl. Dünəndən bəridir fikirdə. Söylə görək nə olub? Olub ki, atan səni bir özgəsinə ərə vermək istəyir. Onu kim deyir? Mən deyirəm, doğru yerdən bilmişəm. Bəs atan mənə heç nə deyəmir.
Ola bilsin bugün deyək. Bir də sənə nə deyəcəyiz? Sənin borcun ata sözünə qulaq asmalı. Yox. Mən səndən başqa heç kəsi sevmərəm. Axı o kişi məndən də öləkdir. Cəhənnəm olsun. Məndən gözəldir. Çox mənə lazımdır. Məndən cavandır. İstən lan uşaq olsun lazım deyil. Yalan deyirəm, gözəlimdir. O kişi doğrudan da məndən min kərə döylər. Amma gözü qocadır. Acından bir 50 yaş olar. Görsən, qorxarsan. Bax, mən daha səbir edə bilmirəm. Günü bu gün atama hər şey söyləyəcəm. Yox gün, sən heç deyil elə. Bax, mən bilirəm ki, sənin atanın pula ehtiyacı. O istəyir ki, o kişidən ki, adım Məşədi baxdı, bir qədər pul yesin. Zərər yoxdur, toy yesin. Sən atana heç bir söz demə. Və söz açsa, deyilən özüm bilir. Ondan sonra sənin işin yox. Mən bu işə bir təhər çəkmişim. Axı, mən necə razı oldum ki? Atam məni özgəsinə elə bilirsin. Sən o barədə atayın. Məndən başqa səni heç kim ala bilmər. Ay, çox gün olaydı ki, sizin toyunuzda sındıra-sındıra oynayaydım. İnşallah, bu yaxınlarda oynayarsan. Necə, yaxında toy olur. Ha? Allaha şükür, çox şükür. Amma Rüstəm bəy Gülnazı özgəsinə elə bilir. Bu nə sözü? O kişi kimdir elə? Qoca bir kişidir. Bu yağırım onun ürəyinə. Heç belə gözəl qızda qoca kişiyə gedərmi? Gülmaz nəyə sən anam gəlir? Nə danışır? Sənə yayılalım Qızım sənə çoramalım Qızım sənə aşkalalım Şeyləri anlamazsın. Niyə? Ona görə ki, qanmazın birisən. Mən nə qədər qanmaz olsam da, öz gözəl qızımı qoca kişiyə ərə vermərəm. Heyf deyilmi? Bu saat onun dərdindən ölən cavanlar o qədərdir ki. Açam, mən səni qoca kişiyə ərə versəm, gedmə. Qız mənimdir, özüm bilərəm. İstərəm qocaya verirəm, istərəm cavana. Razısan mı qızım? Nə deyirəm? Ay, mənim anılığı yox. Gözəl bağlı, mən əvvəldən bilirdim ki, sən mənim sözümdən çıxmayacaq. Odur ki, kişiyə söz vermişəm. Bugün o kişi səni görmək üçün bura gələcək. Qızım, sənə izin verirəm, get onu da görmüş, danış, söhbət elə. Get, qızım, get. Həh, qızım. Amma qorxub eləməyəsən, ha? Yəni batmış, o qədər çirkindir ki, Aygöz, sən gəl danışma. Aha, deyirsən, qorxma, məndə soruşma. Aygöz, yum ağzını. Ayağa səsimi kəsmək istəyirəm. Həbi, qoy işimizi görək. Ayağa, nə deyirəm ki? Ay, mürtəd balası. Qulluqçısan, otur qulluqçı yerində. Bir də, Gülnaz ərə gedəndən sonra, hansı cəhənnəmi istəyirsən, rədd olub gedə bilərsən. Tuştu gəm oduna Şan gördün könlü Müqəyyən
çörəyi yemərəm mən yavana, yaxşı demərəm mən yamana, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən. Gəl, xanım, gəl yanıma, gəl, canım. Kuzum gel yanıma, canı veririm ben canana, kurban ederim ben yarıma, malımı, kulumu, canımı ben. Şəribat, sən bizi hoş gəlib bizi şad elədin. Bir də görüm, oldu ki bizi yad elədin. Aşkı sən öl, mən səni nə qədər desən yad elərəm. Sən qızı mənə bir günə gör necə səni şad elərəm. Söylə görüm, bir mənə Oludur mi pul ile Gelsen hemen Göz verip ne işin var Ne pul ile Akşi sene Ben sene ne kadar desem Pul vererem Sen kızı mene ver güne Gör nece seni şad ederem Pul verim mi Ver güne Kız verersen mi Vererem Ver günan Tez verersen mi? Verem De günan sen öl Bu sen öl Mesele ise Ver elini De günan sen öl Bu sen öl Mesele ise Ver elini Yaki Ben geldim Bir kızı görüm Onunla söhbet edeyim Hala olsun ne deyirsen Heç sözüm yox. Əyləş, bu saat qızı göndərərəm. Əşi, zarafat döyül. Bir ətək pul verirəm. Bir baxım görüm bu mal necə maldır. Verdiyim pullara dəyərmi? Mənim istədiyim odur ki, Özümə layiq adam olsun. Yoxsa məndən ötürü heç bir təfavütü yoxdur. O olmasın, bu olsun. Amma mən bircə onu başa düşmədim ki, bu cəmaat mənim harama qoca deyir. Görünür ki, xəlqin gözü pis görür. Budur, budur. Ayna, bu da mən. Allaha şükür, dişlərim hamısı cabacağı yerində. Saqqalım da Qapqara şəmə kimi. Deyəsən, burada bir dənə ağ tük var. Yox, gərək dartım çıxsın. Zəhrim var. Görünür heyvan balası dəllək. Hənanı pis yaxıb. Rəddul şarlatan. Qoca odur ki, gözləri görməyə, dişləri olmaya. Qulaqları eşitməyən, özü də heç yerindən tərpənə bilməyən və s. və s. Mən ki, əlhəmdülillah, quş kimiyəm. Maşallah deyim ki, göz dəyməsin. Yaxşı, indi mən bunu nə səyah qoyum ki,
Kızın hoşuna gelsin ha. Hərgah belə qoysam? Yox, onda kız məndən qorxar. Elə bilər ki, Bakı qoçsuya. Hərgah belə qoysam? Yox, onda da kız məndən ürkər. Elə bilər ki, Qarabağın Pambıq bəylərindənəm. Hərgah elə qoysam? Onda da kızım məndən lap zəhləsi gedər. Elə bilər ki, Gəncə qumarbazıyam. Yaxşı, bəs belə qoysam? Baş, baş, baş. Onda da Şamaxı Lotsuna oxşaram ki. Yaxşı, indi mən bunu nə sayaq qoyum ki, kızın xoşuna gəlsin, hə? Aa, yaxşısı budur ki, başı açıq otururam. Onda kızın məndən xoşu gələr. Elə bilər ki, Abrazavonskiyam. Amma mən doğrudan da bir qədər Abrazavonskiyam. Çünki uruslar məndən çox alışveriş ediblər. Mən də onlardan rus dilini yaxşı öyrənmişəm. Məsələn, İştogatu bajaliske. Fund bolsim gətirək. Hə? İşto? Menşin izya. Ya kişi dedim ki, menşin izya da bu. Menşin izya! Aha! Deyəsən kız gəlir. İndi gərək mən seriyoz nişki olan. Deyəsən məndən qorxdular. Zərər yoxdur. Arvad kişidən qorxsa yaxşıdır. Yaxşı, bir deyin görüm, xanım hansınızdır, qulluqçu hansınız? Mən qulluqçuyam, bu da xanım. Çox gözəl, çox əcəb, çox pakizə. Heç qulluqçunun özü də pis deyil, ha? Amma xanıma söz ola bilməz dəyər verdiyim pullara. Xanım, səninki saçların bu qədər qaradır. Yəqin sən də mənim kimi həna qoyursan, hə? Başım mənə harmayıb ki, həna qoyam. Xanım qocalmayıb ki, həna qoysun. Xeyr, xeyr. Xanım, heç mənim də saçlarım ağarmayıb. Mən saqqalıma həna qoydum, qoymadım. Həmişə qapqara şəvə kimidir. Amma lap nahaq yerə hənadan söhbət saldım. Heç hənanın yeri idi. Hə, onu deyirəm atı. Fars da deyir ki, tərki adət bir mövcibi mərəz əst, qənfir. Allah ölənlər üzə rəhmət eləsin. Mənim rəhmətli anam deyərdi ki, başımın hənasının vaxtı keçəndə başım ağrıyır. Yəqin sizin də saqqalınızın hənasının vaxtı keçəndə ağrıyır. Bəli, ağrıyır. Saqqalım bərk ağrıyır. Bir də mən sənə onu deyim ki, insanın saçının ya saqqalının ağlığı onun qocalığına dəlalət eləməz. Bax, mən 2 yaşında rus balası görmüşəm ki, saçları ağappaq qar kimi. Halbuki 2 yaşında uşağa da qoca demək olar. Bir də siz durun, mənim başıma baxın. Görün, heç burdan bir dənə də olsun ağ tük görürsünüz. Heç qarası da yoxdur ki.
məsələ burdan da məlum olur ki, insan cürbəcür olur. Sizin iki yüzün də canı üçün bu dəqiqə dünya elə dönübdür ki, indiki ahıllar, indiki cahıllardan 1000 pay yaxşıdır. Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam. Ona görə də hikmət elmindən çox yaxşı biliyim vardır. İnsanın zahiri nə qədər çirkin olsa, batini bir o qədər təmiz olar, deyiblər atalar. Məsəl var, deyərlər ki, o olmasın, bu olsun. Əlbəttə, nə zərəri var? Məsələn, cavanlıq olmasın, pul olsun. Pul elə şeydir ki, qocanı cavan eylər. Pulsuzluq da cavanı qoca eylər. Görünür, sənin pulun çoxdur. Sağ olunla. Keyfim kökdür. Al bu abbasını saxla. Lazımın olur. Saqqıza verib çeynərsən. Çox sağ ol. Lazım olsa ağam verər. Əsıl mən deyəndir ki, bilsəydim elə əvvəl bunu alardım, sonra xanımı. Yaxşı, hələ bir gəl görüm. Ne görüm, ərim var? Xeyr, yoxdur. Yaxşı, onda bəs ki, de görüm, necə dolanırsan, keyfin necədir, keyfin. Niyə Allah aşkın, yaxşı ya. Xanım, sən heç danışmırsan. Mən qulaq asıram. Çox gözəl, qulaq asmaq da gözəl peşədir. Qəribə yerdəyəm valla. Bir gözəl o yanımda, bir gözəl də bu yanımda. Şair də gözəl deyir. Hüsnü bağında gəzəsən, gülüsün bül dərəsən. Sən kimi bir gözəli bağın içində görəsən. Baxacan gül yanağına, olacan əsli qumar. Baxacan gül yanağına, olacan əsli qumar. Deyəsən heç belə işlər olamaz sən öləsən. Qoca kaftar sənə 15 yaş olan qız nə gərək. Yeah.
Can! Əmi can, nənə, əmi? Hə, sağ ol. Xoş getdiniz. Bir dəli şeytan deyir. Elə bunların ikisini də birdən al ginən. Hə, Məşədi. Necədir, qızı bəyəndin? Məşi, qızı da bəyəndi. Hələ desən qulluqçunu da. İstəyirsən, onu sənə peşkəş eləyim. Hə? Bir 5-600-dən keş. Yox, o soran işidir. İndi mən gedim. Yox, Məşədi. Biraz dayan. Nə olub ki? Məşədi, üzümə demək istəmirəm. Amma onu bil ki, səninlə qohumluğu özüm üçün böyük bir şərəf bilirəm. Ona görə bir 5-6 nəfər dostlaşma çağırmışam. Oturaq bir balaca şərdiyamalıq eləyək. Rüstəm bəy, çox adamlar mənlə qohum olmaq istədilər. Hətta qubernatorun dilmancı Cəfər bəyin xalası oğlu Dəmir bəy. Hə, tanıyıram. Hansı ki mənə 2000 manat pul borcludur. Hələ müamiləsin demə. Əşi, əl qərəz. O günün qayıdıb mənə nə desə yaxşı. Nə deyir, Məşədi? Deyir ki, bir qızım olub. Qoy böyüsün, sənə verəcəyəm. Amma mən hər adamla qohum olmaq fikrində deyiləm, ha. Bunu da biləsən. Əl qərəz, qonaqların kim idi? Hə, qonaqlarım? Birisi millətpərəst Həsən Qulu bəydir. Sən onu yaxşı tanıyırsan. Yaxşı tanıyıram o millətpərəsti. Ya hə özü də mənə 200 manat pul borcludur. Birisi də qəzetçi Rızadır. Onu da yaxşı tanıyırsan. O qəzetçini də elə yaxşı tanıyıram. Birisi də qoçlu əskərdir. Onu da tanıyırsan. Hə, onu tanıyırsan. Birisi də ki, intelligent Həsəndir. Hə, hə, yox, hə. Yox, sən onu yaxşı tanımırsan. O bir qədər çox oxuyub deyə, başı bir balaca xarab olur. Deyirsin, doldurasınız və mənə də izin verəsiniz bir neçə kəlmə söz deyin. Həzərat, özünüzə məlumdur ki, dünya getdikcə xarabləşir. Yəni, mən onu demək istəyirəm ki, bu dünya getdikcə xarab. Öylə ki, hamının qəlbi pozulub, min cür hilə ilə dolur. Yəni, mən onu demək istəyirəm ki, bu dünyada təmiz, və saf qəlbli adam tapmaq necədən çətindir? Necədən? Baxı ki,
2 ildir sənə 200 manat pul vermişəm, hələ də ala bilmirəm. Yəni mən onu demək istəyirəm ki, bu qədər çirkin ürək və qara qəlbli adamlar içində bir nəfər də saf dərun və qəlbi paç adam görmək necə böyük xoşbəxtlik. İndi mən onu demək istəyirəm ki, həmən o kənarda eləşən 15 əlifat həmin o saf dil adamların ən böyüküdür. Ona görə də qalxızaq bu badələri Məşlibadın sağlığına. Əsgər bəy, yaşasın Məşlibad. Yaşasın. Yaşa Məşlibad. Yaşa əfəndim. Deyəsən borclarını qaytarmaq istəmir. Həzanat, icazı veriniz, xan edib bizi feyciyə bitsin. Anavırdım, buyursun. Yapsın. Hoş gəlmişsiniz. Buyurun, buyurun, hoş gəlmişsiniz. Allah xeyir Həzərat!
Günlərin bir yeri axşam saat 9 tamamda bazardan evə qayıdım. İyi də gördüm ona birisi dalımca gəlir. Bir az getdim, gördüm gənə gəlir. Dedim bu yəqin mənim düşmanlarımdandır. Tez əlimi attım, piştiva çəkdim yuxarı ayağa. Dedim mənə dayan. Bir də gördüm dalımca gələn götürüldü. Dedim mənə dayan, dayanmadı. Dedim mənə dayan, gələ dayanmadı. Par! Bir də gördüm dalımca gələn şərab yıxıldı yerə. Dedim mənə, gedim baxım görəm kimdir bu? Kim? Hemen bizim bu Meşed İbad. Dedim yakin kişiyi öldürmüşsün. Yaxşı şükürlen boşa çıkmışsın. Sağ ol Meşed İbad. Sen sağ ol ulan. Çok sağ ol, çok sağ ol. Rıza Bey. Yaşasın. Rıza Bey. Anladım, anladım. Bir dakika. Efendiler. Efendiler. Müsaadenizle birkaç kelime söz ifadesine eşhedü ihtiyacım vardır. Efendiler, sükut ediyorsunuz. Acaba müsaade vermiyorsunuz mu? Efendiler, bir de cevap vermeyecek olsanız, bu müphem sükutunuzu kendim için büyük bir hakaret edineceğim. Bekliyorum, efendiler. Rüstem Bey! Bəli! Rüstem Bey! Bendenizi təhkir etmək fikriniz var idisə, bunu niyə kendi hanənizdə icra ediyorsunuz? Bunu başka bir yerdə əda etmək qəbul deyilmi, efendim? Çox sağ ol, çox sağ ol, çox razıyam. Sağ ol, keç öyle, keç. Çox sağ ol, çox razıyam. Canım, siz anlamıyorsunuz bu mən nə diyorum. Ya bu, ya bu bir hakaret mi? Hakaret? Bir dakika. Rüstem Bey. Öyleyse ben burada oturmam. Açı. Dur, Zübey. Gel olmuş ha. Akşılı, düz 10 dəqiqədir ki, mən sizdən söz deməyə izin istəyirəm. Cavabında susursunuz. Sən demək şəhərdən bizdən izin istəyirmişsən. Evet. Sənə bilmək. Allah, mən də bir şey qanmadım. Sən Allah bizi bağışdı. Akşi, o qədər qəliz danışırsan ki, bilmək olmur nə deyirsən. Mən özüm Tarix Nadir kitabını ən yarısına qədər oxumuş bir adam. Sənin dediklərindən heç nə anlamıram. Bəs bu hesabatlar nə bilsin ki, sən nə deyirsən? Fəqət! Rıza bəy. Fəqət, mən sizləri. Bizi qayus etmə. Keç eyler, yanmadı o, bir savad adamlar o, keç Ben yine de tekrar edirem, fakat ben sizleri anladım. Gözü çok güzel. Evet. Afiyetler olsun. Sağ ol. Rıza Bey. Beni. Keç otur. Hep baş üstü. Evet. Mesih'im. Platon demiştir ki,
Человек – животное общественное. Yani insan bir sürü heyvandır. Heyvan olsun sen. Meşhur alim Darwin bütün dünyaya subut eledi ki insan şey. Yani insan meymundan amele gelipti. Darwin'in bu sözleriyle razılaşmak için pardon gidip Afrika'daki Bushmenlere, Kottentotlara bakmak lazım değildi. Sadece bizim mecliste eğleşen Meşriba'da bakmak lazım. Pardon, pardon. Ben bu sözleriyle Meşriba'da tehkir etmeyi istemiyorum. Ben özüm demeyim onu. Ama bir o kadar yok. Meşriba ise lap arangutan meymunudur ki durupdu. Hayır, durupdu. Ağzına. Permete. Var. Permete. Pardon. Bu meşribadın neyi ve harası? Resim diye hoş gelip ki o aziz kızı olan Mademoiselle Gülnaz'ı ona ere verir. Güzelliği hayır. Ersektim ki meşribat çirkindir. Cavallığı meşribat kocadır. Ve sonunda neyi? Belki malı. Hayır. Rüstem Bey pulcu adam değildi. Bes onda nihayet neyi? Neyi? O saat erzeliyim. Bak biz burada oturup şarap içirir. Çok çok iyi şarap. Meşribat ise çay içir. Demeli meşribat nedir? Nedir? Meşribat över tabel Müslüman. Nesba yani meşribat esin Müslümandır. Benim fikrimce Rüstem Bey öz kızını mes. Buna göre Meşriba'da ere verir. İpayet bu. Yaşasın Rüstem Bey. Yaşasın. Rüstem Bey senin sağlığına, sizlerin sağlığına, benim sağlığıma. Maşallah bu kelama. Nasıl iyi bir mühakime? Nik demey lazım değildir. Evet. Gitmey vaktidir. Aha bir iyi düşünce. Evet efendim. Gitmek lazımdır mutlaka. Gitmek. Rızaray. Ali. Götür aşağı. Anladım efendim. Ya otur da. Ben böyle düşünürüm ki daha niyet söylemek lazım değil. Evet, içmek, içmek lazım. Etmek lazımdır. Etmek. Rüstem Bey, bu da afiyet. Meşriba. Bu da afiyet. Bu da afiyet. Hoş geldin. Meşriba. Rüstem Bey. Bu da afiyet. İyi geceler efendim. Rüstem Bey sağ ol. Sağ ol, sağ ol. Abi, iyi geceler. Şimdi sağ ol. Rastamelik. Bu da hafif. Meşribat. Adiye. Yani, bu da
daha pis. Cehennem olayana! Ne? Mürted oğlu mürted! Necə, necə? Mənə meymun dediğin bəs deyil. Hələ bir əl də verirsən, axmağın bir axmaq. Axmaq sənin apayın! Mümkün olmayacaq. Mən də istəyirdim ki, ədaqlı vazlığa gecə gəlim. Halbuki günün günorta çağı da bu hasarı aşmaq mümkün deyil. Yox, gərək bir hambal çağırım, yatsın ayağımın altında. Ada! Ada hambal! Ada hambal! Gel bura görüm! Əkşi, bir nəfər, bir nəfər! Gedin, gedin görüm. Maşadır, yükün nə manadır, hə? Al bu abbasını, yat ayağımın altı. Baş üstə, maşadır. Ya Allah! Ədə ora yox. Bura, hasarın dibinə. Maşadır, olmaya oğurluğa gedirsən. Kes səsimi, oğurluğa gedirsən. Görmürsən, adaqlı bazlığa gedirəm. Allah kullat versin, maşadır. Keç görür. Allah kullat versin. Ya Allah, maşadır. Amma belimi şikast eləməyəsən, ha? Qorxma, eləmərəm. Biraz yaxın da yan. Ya Allah! Ya, vay dada! Vay belə, maşada! Belimi şikast elədim. Ay. Ada hambal, o yaylığı oradan mənə ver. Maşada, tərpansam, yıxlarsam axı.
Kız oradadır. Buyurun. Yanında bir oğlan da var. Adı Hambal. Bağlı Maşadım. Görəsən o kim deyilə? Maşadım, ben ne bileyim, görmürəm axı. Maşadım belə. Sərbər, o kim deyilə? Maşadım, belim. Oğlan, sən kimsən? Bəs sən kimsən? Mən? Məşədiyim adam. Ben de Sərbərəm. Maşadım. Oğlan, sən orada neyiniyirsən? Bəs sən orada neyiniyirsən? Mən adaqlı bazlığa gəlmişəm. Mən də adaqlı bazlığa gəlmişəm. Maşadı, döyüş açığı belimi şikast elədin. Hadi dayan görün bu nə deyir. Maşadı, yavaş. Qoşa, sən kimin adaqlısısan? Yavaş. Qoşa, bəs sən kimin adaqlısısan? Mən Rüstəm bəyin qızı Gülnaz xanım. Maşadı, yavaş. Mən də Rüstəm bəyin qızı Gülnaz xanımın. Kes səsini axmaq. Sənin nə ixtiyarın var ki, mənim adaqlımın aldın çəkəsən. Maşadı, yavaş. Axmaqsan sən ki, hasara dırmaşırsan. Maşadı, döş aşağı belimi şikast elədin. Qurban olasan bu ayağının altındakı hangala. Yavaş. Yoxsa. Yavaş. Efendim, Gülşen, bayan. Adı Hambal. Heç bu iş pis olmadı. Görək axırı nə olur. Ay, belim. Heç başa düşə bilmirəm ki, belim. Bu nə olan işdir? Maşadı, belimi şikast eləyibsən, bir abbası da verəcəksən. Əşi, bu nə bəlaydı mənim başıma gəlir? Maşadı, olmaya qızın iki namzadı var, ha? Kəs səsini! Əşi, mən qızın halalca adaqlısı, hasarım bu tayində qalmışam. Bir dənə düzün birisi isə o çayda. Hardasan, ay boçu əsgər? Mən nə dağın əstəməz əvvəl, ketobə mehri vəfayı. Əhlinə bəstənə zombi, kebibəndinə payı. Can, maşad, can. Burda mənim yadıma Leyli Məcnun əhvalatı düşür. Məcnun bu tayda ahüzar edir. Leyli o tayda əğyar ilə eş edir. Can maşadı can. İndi mən burda Hambal ilə qalmışam. İndi mən bu tayda Hambal ilə qalmışam. Yarım otayda əğyar ilə söhbət edir. Yox, yox, mən o məcnunlardan deyiləm. İndi gedib bütün qoçları bura yığacağam. Gəl adı Hambal, gəl. Gəldim Maşadı, gəldim, gəldim. Gözəlim sən, sən mənim, mehribanım həm mənim, daha yoxdur heç mənim, çarşıcım sənə. İşin əngəldir. Hə? Amma güzələr. Hə? Bir bura zəhmət çək. İkicə 1000 manat verəcəksən. 1000-i mənim, 1000-i də uşaqlarına. 2000? Mən o qədər pulu sənə hardan alım verim? Özüm bil. İstərsən çıxak gedək. 2000? Sən də cəmaat içində biabır ol. Heç kəs də səndən alver eləməsin.
Ha bana ola. Gel gelin. Sürün geri. Sürün geri. Sürün. Gitti. Maşadı gitti la. Cehennem. Gel çağır onları gör. Kardeş. Kardeş. Maşadı çağır. Yaşı. Gel. Ha. Razıyam. Ha. Sabah gel. Pulları dükkandan apar. Ama bircə indi bu oğlanı öldür. Çünkü onun sesini eşiden. Onun sesini eşiden de bağırım çattı. Olsa. Ey kimse orada aç kapını, aç kapını gel seni öldüren. İş kondurdur hazır etmişim, aç kapını gel seni öldüren. Hazırlaşın. Hazır. Ben bir, iki, üç diyende atarsın. Hay Allah. Allah kuzum. Hazır olun. Hamımızı kıracaklar. Bir. Ada ora. İki. Sen kimsen? Ve benim evimde değilsen. Ben bir student babayım. Ve senin evinde hiç değilim. Öldürecektim. Babamızı kıracağım. O saatte görüm. Meşgul et edin ben evime gelip sen. Ben senin evine hiç hak gelmezdim. Hergah senin kızına aşık olmasaydı. Ve senin kızın da bana aşık olmasaydı. Buna bak. Bu saat başıma bir patron çakarım ki. Beynim dağılar. Patronu ben özüm çakacağım. Kime? Özüme. Bu ne sözdür? Çünkü ben Gülnaz'ı öldürenden sonra daha yaşamayacağım. Sen benim kızımı öldürebilmezsen. Senin haberin olmayacak. Niye? Çünkü evvelce seni öldüreceğim. Bu ne danışık? Terliydi nedir? Bak, sen bu kızı bedbeht demek istiyorsan. Ancak ben Server, sen Rüstem Bey'e diyelim ki, her gün kızını bana vermesen, bir gülle sana, bir gülle kıza, bir gülle de özüme vuracağım. Ve sağlık. Bacı oğlu, bir buna bak. Ahi, özgesine söz vermişim. İş işten keçirdi. Her gah ben diyene kulağıtsan, işi düzeldir. Neçe düzeldir? Evvelce de görür, adını soydu mu? He, soyuldu. Ve sonunda ise? Hadi koy göre, böyle de şey var. Nece, ben diyene razısam? Razıyam ama birden baş tutmadı. Onda kızı kim istiyorsan bir? Çok güzel. Ama sen Meşed'i bana hiç bir şey olmadın. Kulağını telefon ettir, koyun gözünü. Ondan sonra sana bir şey yapacağım. Babalı serverim boynuna, babalı serverim boynuna. Yadına. Başa deyiva.
işlerimin hamısı zülüm getti. Canam aşağı, At axtarırdım, çulum getti. Canam aşağı, Cavan kıza bel bağladım, 5000 manat pulum getti. Canam aşağı, Haradan gelip hara getti? Niye geldi, niye getti? Ama aşağıda senin 5000 manatın cehenneme. Adadam kurban, annem kurban. Benim ey bir Abbas'ım hara getti? Başadı, benim bir Abbas'ımı verse hoşum gedim daha. Cehennem olayana görüm. Mən nə hayda, sən nə hayda. Tək mənim də dərdi, sənin kimi bir Abbası dərdi olaydı. Əzəldən aşaydı, yanıldı. Çekil görüm, beli çek. Meşeli bak, salam meleki. Akşi bu ne işte, eşittim kızın iki adamısı vardı. Ay Həsən Qulu bəy, sen Allah, insaf. Rüstəm bəy senin yanında demedi ki ya, kızı sənə verirəm. Dedi. Sonra da məni evinə qonaq çağırmadı mı? Çağırdı. Siz de qonaq gəlmədiniz, gəldi. Qonaqlıqda məni mübarək bad etmədiniz mi? Etdi. Hətta birisi də orada mənə meymun demədi mi? Biz də ondan dalaşmadıq mı? Siz də bizi aralaşdırmadınız mı? Aralaşdırdınız! Yaxşı bəs onda bu nə kələkdir ki? Rüstəm bəy mənim başıma gətirir, hələ mənim 5000 manat pulumu yeyir. Məşdibat, sən heç qəm eləmə. Bu işin zəhmək çox asan. İstəyirsən, lan mən zəhmək. Ay Allah tova rəhmət eləsin, düzət də, düzət də, bəs əhvalım axı çox pərişandı. Bilirsən, Məşədi, burada bir balaca pul lazımdır. Bir 500 manat ver, çünki pulsuz heç cür mümkün deyil. Nə? 500 manat pul verim? Açıb pulsuz olmaz ki! Vallah mən söküldüm, vallah mən dağıldım. Ki, o qədər pulu mən sənə hardan alım verim? Mənə belə gəlir ki, 5000 manat verən adam 500 manat da verə bilər. Artıq pul deyil. Yaxşı, gəl. Bu, bir. Bu. 200 300 400 400 Özün de mənə 200 borçluydun. Elədi 500. Elədi. İndi işi düzəldərəm. Ancaq sən
bir o gazetçi Rıza'nı da gör. Çünkü Rüstem Bey gazetten çok korkan adamdı. Aa, budur Özden geldi. Selamun aleyküm Meşedi. Akşi, bu ne ehvalattır? Değiller Goya kızın iki adaklısı var. Gerçekten mi ya? Rıza Bey, ben sana yaşı bir mesleğim var. Buyur Aziz. Sen gel, kalemi al elime. Elime, bakarım. Bu meseleni gazetinde yazgın. Rüstem Bey'i rüsvayı cehan eyle. Başlayayım, başlayayım. Ben bu işi görebilmerim. Ne için? Çünkü böyle şey benim mesleğime muayyedir. Akşi bu iş senin kendi işindir. Cemaata ne dehli var ki? Gazetinde yazın. Vallahi hele bunun özü gazet ehvalatıdır. Hayır hayır, bacarmaram. Ben hiç vakit, işitirsen Meşedi. Hiç vakit mügayir mesleği iş görebilmerem. Evet. Akşi, ahı bu bir parça kağızı yazmak ne çetin şeydi ki? Bu nedir? Bu nedir? Yaş. Bak, bu başka mesele. İndi. Başa düştüm ki ne demek istiyorsan. Yazarım. Laf lazım olsa atasını da yandıramam. Pardon, yaz. Pardon, yaz. Pardon. Öyle yaz ki el kokuyup Rüstem Bey'e zat elesin. Siz ne bilirsiniz onlarla? İshari nifret. İshari nifret. Evet. İshari nifret. Ne işi var? Sen beni tehdit edemişsen, ona göre ben seni mahkemeye veririm. Bak, bu ne işler? Akşi, sen Allah'a el çekmenden, bana meymun dediğin bes değil, hele bir beni mahkemeye de verirsen. Pardon, pardon, el çeken değilim. Mahkemede cevap verersen, akşiler! Bağırma aşağıda! Ben burada öz payıma kalmışam. Bu da gelip ki seni mahkemeye veririm. Meşen böyle de ağzına bir şey at, rep olsun. Yani buna da pul vereyim. Bir 50 manat versen bes eliyem. Ala. Oh. O saç içi notur şov. Özün sen. Akşi. Değilim, el kaldırı koyacağım. Yani bu başka mesele. Ben ericeni geri götürürüm. Diri koy ya geri diri koy. Özüm bilersen. Öyle kes öyle görüm ala. Aşadı. O sana sigara ölmüyor baba. Allah. Başadı. Bayağıdan el aham yapır faaliysen. Varım da bir apaslı verse hoşum yedim daha. Et cehennem oluyor da. Ahmakım bir ahmak. Bir şeyle sen kalmıştın, beni soyasan. He Zeyba! Gelin bu meselenin müzakereye koyalım. Evet. Bak, böyle iş olmaz ki Rüstem Bey görüp bu kişi de yazık. Malı kedi, canı kedi, pulu kedi. Özü de yabır olur. Gelin Rüstem Bey'i buna çağırın. Ve onunla ciddi danışan, çağır gelsin. Olmaz ki sen, ağlatarsan bizi. Sen değersen kızım, öz yadıma ele geçsin. Öz yadıma ele geçsin. Ben bu şiyatı nece etsin. Ben bu şiyatı nece etsin. Allah'a hamdolsun, budur değilem. Kızımene kızımene gerek verirsen, vermesen her can. Vermesen! Eylerem bednam. Vermesen! Çünkü ben bir tacirem, bakmaram beye. Çünkü o bir tacirdir, bakmaz hiç beye. Sözün doğrusu, ben gammıram ki siz ne diyorsunuz? Nece yani gammıram? Pulumu yiyip, deyirsen ki kızı sana vereceğim. Ama başkasına verirsen. O mu seni kim diyor? Ben deyirem. Özüm gördüm. Gördüm ki senin kızın dayanıp orada bir oğlanla söhbet ediyor. Dedim ede sen kimsen? Dedi, ben dedi kızın
adaqlısıyam. Mən də görmüşəm, bax bu iki gözlərimlə. Hambal da görüb, hə? Heç bilirsiniz o kişi kimdir? O kişi kızın öz dayısıdır. Necə? Məşədədən xoşu gəlib deyə. Onunla zarafat edib, siz bəyin olursunuz. Burada orusu demişken, niyet, Trakumen yanına da gelin. Yok yok, ben sizden çok üzgünüm. Hayır. Bağışla bizi bey. Ama Allah senden razı olsun ki, beni şek küşpeden çıkarttın. Ekşi, ben deyirem ahı Rüstem bey böyle iş tutmaz. Elbette. Çünkü özü de kişi adamdır. Neyse, Allah şeytana ne yapacağım. Abey, ben isteyirem ahı toyu bu günlerde başlayayım. Ne deyirsiniz? Çok güzel. Ne gerek tez olsa bir o kadar yakşıdır. Yakşı. Onda ben bugün bir istihare elettirirəm. Bu yakın hoş günlerin birinde toyu başlarız. He? Çok güzel. Allah mübarek eylesin. Allah mübarek eylesin. Meşeli. Deyirəm toy hamamında bir yerde çimer ya. He. Ne deyirsin? İnşallah bir yerde çimeriz. Ama bir şartla. Ne? Hamam pulu sizde. Evet doğrudan ha. Bu hamam pulu kim verecek? Kim verecek? Doğrudan. Ben hamamın içinde şu olsalar. Allah mübarek etsin. Hamamdan ləzzətli bir yer varsa, varsa, yenə də hamam. Eləni məşədi. Deməyin ki, mən özüm hamamçıyam, ona görə bir hamamçıyam. Əsla, əşi, adam gərək insafla danışsın. Qışın soyğunda harada qızışa bilərsən? Hamamda! Yayın istisində harada sərinləyə bilərsən? Hamamda! Daha kim deyə bilər ki, hamam pis şeydir? Akşiler, ben özüm bir savad adamım. Ama okuyuplar eşitmişem ki, ta kedim zamanlarda bu Müslüman padişahları bir yerde şehir salanda
əvvəlcə hamam tikdirərlər. Sonra karvansara, məscid, mədrəsə, xülasə. Əşi, hamam indi hörmətləndir. Elədir, elədir. Qədim zamanlarda hamamın böyük hörməti var. Şairlər, suxəngülər, nağıl deyənlər, dərvişlər hamısı yığışarmışlar hamama. Gözəl-gözəl söhbətlər hamam əhlini feyziyab edərlər. Əşi, harda şirin-şirin söhbət eşidərsən? Hamamda! Harda dünya qayğısını yadından çıxara bilərsən? Hamamda! Daha kim deyə bilər ki, hamam pis şey? Bəs eləsə, deyin gəlsin. Hamamın içində, içində də çölündə, hamamın içində, içində də çölündə, yay yay qış bahar, isti sərin var, dövləti kasır, gəl gəl yerim var, yay yay qış bahar, isti sərin var. Səhhət-i vücud, Allah mübarək eləsin, oğullu uşaq olasan, hamam xoşuna gəldi mi? Əşi, hamama söz ola bilməz. Məşədi Qəzənfər, sənin yadıma gəlməz. Sən onda çox küçük olardın. Mənim ilk toyum bu hamamda baş vermişsin. Bəli, o zaman sənin yerində rəhmətli yatan Məşədi Səmədlər işləyir. Allah rəhmət eləsin. Rəhmətli çox gözəl kişiləri bilir. Elədir, elədir, Məşədi, elədir. Heç yadımdan çıxmaz. Çiməndən sonra durdum pul verməyə. Dedi, ayıbdır ki, nə qədər elədim, almadı. Yalvardım, yaxardım, yenə də almadı. Əşi, rəhmətli çox gözəl kişiydi. Deyiləsi döyün. Məşədi, heç mənim özümü demirsən. Keçən həftə bizim bu Məşədi Muxtarın toyudur. Mənimlə də bərk aşladı. Bilirəm, bilirəm. Gəldilər hamama. Gedənlər nə qədər elədi planlar. Düz eləmişsən. Dedi, Məşədi Qəzənfər, inciyərəm sən. Dedim, mən inciyərəm səndən. Almadı. Sənə yaraşmaz. Yanında, bax, bu Həsənqulu bəyə oxşayan bir nəfər bəy qurmuşdu. Cibindən iki dənə yüzlük çıxarıb atdı üstümə. İstədim götürməyəm, razı olmadı. 50 manat dəlləyə verdi. Camadanların hərəsinə 10 manat, 10 manat naçay bağışladı. Səhərisi də bir də gördüm ki, yaxşı bir libas, bir kəllə qəlb, iki kisə əla həna, yanında da şirniyyat xonçası gəlibdir. Bunu da toy sahibi Məşədi Muxtar göndərmişdi. Axşam da çıxı toy deyil. Qərəz, çox canfişanlıq oldu. Qaydadaşlar, hamam xoşunuza gəldi mi? Sizlər bizim hamamlara gəlməzsiniz, ona görə soruşuram. Mən tövbə etmişdim ki, bəli, ömrüm olanı müsəlman hamamına getirmiş. Ancaq Məşdibadın xatirəsi yanımda o qədər əzizdir ki, o qədər əzizdir ki, onun xatirəsi üçün öz tövbəmi sındırıb da gəldim. Bəs birə? Gəldim də, heç, o köçübdür də. Bəs birə? Hər qat, o, mən bir papağa almış olaydım. Və o papağa 536 manat pul vermiş olaydım. Və bir nəfər o papağı götürüb mənim başımdan müsəlman hamamına pullaraydı. Mən o papağdan əl çəkərdim, amma müsəlman hamamına girməzdim. Lakin, Məşdibada söz vermişdim deyə sözümdən qaça bilmədim. Əvvəl, Bəydadaş, Bəydadaş. Sözümdən belə çıxır ki, mənim hamamım murdar. Həvət, rəhmətliyim oldu. Girirəm xəzinəyə. Bilmirəm, içində kimdiyim, sudu, həlimdi, nefti, ya da ki, bozbaşdı. Elə eləməyin ki, yarın bunu qazetimdə yazım. Həvət, əşi, insafdır ki, ya, bu xəzinəyə
Mən də girim. Hambal da girsin, hə? Hambalın canı can deyil, hə? Hambal bəyəm hamamda çimə bilmək, hə? Rıza verir o. Mən də o xəzinəyə girdim. Və bilmədim ki, oradakı bu sudur, yoxsa ki ayrı bir vadiçka. Hələ bozbaş. Nə buyur? Вы рассуждаете как буржуй. Нейче яны? Бак, нейче яны? Мен де гирим хамбал. Мегер хамбал сенин кими адам дейл. Хасан бей. Сен кечен сефе мештибадла саваштын. Доğrudu. Ancak bu bir evin içinde oldu ki bunu hiç kim görmedi. Ama bura tamam. Özün bilirsen ki o obses dibinin yerdi. Evet. Tevekkü edirəm ki burada savaşmayasın. Ya yani ne bu? Ya dost. Ya çılayıp su biçti. Akşiler valla bunlar ayıptı. Bırakı. Ben yoktu. Da bu. Просто обманщик и все. Чего? Чего? И все. Вы меня оскорбляете? Да. Оскорбляй. Оскорбляй. В случае. Ну что? В таком случае. А, чего? Яппа, яппа. А еще ничего. Я ухожу. И потребую удовлетворения за оскорбление. Богомам себе шедынься. Орьем. Тынч. Siz özünüz gördünüz ki, bu hamamçı Həsən bəyin başına nə oynadı? Qasançı! Həsən bəy! Həsən qulun bəy! Pardon? Nə yaptın? Nə yaptın? Yarın bunu mütləqə qazetimdə yazarım. Sen Hadi oğlum. Hadi. Hara gidiyorsun ha? Ara seyahatin bir yerde gidiyor da. Aslan. O çatçana görüm onu. Meşhedi, senin bu aşçıların ne hisli adamlardır? Aslında bunların hamısı senin hamamın suyunun tesirinden. Meşhedi sen de bile. Kardeş oğlum. Borcum nə qədər elədi? Aşı dayı onu soruşmazlar ki, toy hamamıza neçə verirsən ver. İstəyirsən atam kimi, mən də heç nədə almayayım. Xeyr, xeyr, xeyr. Çox sağ ol. O mənə çox bahalı kimi gələr. Çəkilin, görüm o yəni. Dəşin deyil. Bəs, bəs, Allah bərəkət. Burada dəlləyə. Məşədə. Məşədə. Başadı. Mənim də bir abbasımı versin, hoşum gedim da. Ha, get. Get onlara demeyin ki, gelsinler bəyi hamamdan çıxartsınlar. Baş üstə, Maşad. Özü də demem, arxayın gəlin. Hamam pulunu vermişəm. Baş üstə, baş üstə. Ay uşaqlar, siz də bir şey çalın. Bu cəmaat edilsin səsə. Bak edeyim. Hamama getməzlər. Qüsül, təhərat nə olduğunu bilməzlər. Gəlib burada mənim hamamımı pisləyir. Əşi, bir insafla danışın. Harda yuyunub pak ola bilərsən? Hamamda. Harda suya batıb çıxa bilərsən? Hamamda. Daha kim deyə bilər ki, hamam pis şeydir? Bəs elə isə deyin gəlsin. Hamamın içində İçinde de çölünde, hamamın içinde, içinde de çölünde. Ya yazmış bahar, mis mis yerim var. Öğrendi kızım, neler yerim var. Ya yazmış bahar, mis mis yerim var. Öğrendi kızım, neler yerim var.
Qazanqulu bəy. Bəli, bəy. Kes ortaya görək. Vallahi mən oyun bilmirəm. Kes görək. Toyunda oynasın ki ucuzdu mu? Yok yok yok. Buyur gene. Gedən gəlini gətirək. Allah mübarək eləsin, Məşədi. Yaxşı yox. Sağ ol, Məşədi. Qız gəlsin,
Görək, nə olur. Gəlsin, amma məni bir məsələ yaman qorxudur. Yaman qorxudur. Qorxuram ki, o cür tərbiyə almış qızın evdə oturmağa hövsələsi çatmasın. Ağzı nədir? Bugündən yekə bir qıfıl alacağam. İşə gedəndə qapını daldan qıfıllayıb, açarını da özünlə aparacağım ta işdən evə qayıdana qədər. Pəncərələri də taxta ilə daldan vurduracağam. Qoy qalsın evdə, evə öyrəşsin. Çox da boyan-boyan eləsə, dögəcəyəm. Çünki arvad ərindən nə qədər çox kötək yesə, bir o qədər ərini çox istər. Bəli, mən bunu əvvəllər çox təcrübə eləmişəm. Kurban ederim ben yarıma, malımı kurumu canım ben.
Hanım, ay hanım, sənə qurban bu canım. Bu hardan açılır belə? Bunu qaldır bir, görüm o gözəl. Hardan açılır? Vay! Səsin çıxsa başına bir güllə vuracağım. Tez ol, qalq ayağa. Bir kağız qələm gəlir, tez ol. Burada kağız qələm ola. Tez ol, qalq ayağa, mən deyəni yazsın. Tez ol. Kağızı ver də. Götür, yaz. Yazıram. Mən Məşəd İbad, Kərbəlayı Xoca Verdixan oğlu. Bax, şey, atamın adını da bilir ki. Danışma, yaz. Xan oğlu. Rüstəm bəyin qızı Gülnaz xanımı almaq istəmirəm. Almaq istəyirəm. İstəmirəm. İstəyirəm axı. İstəmirsən axı. Yaxşı, istəmirəm. Və onun əvəzində? Əvəzində? Qulluqçu sənəmi alıram. Nənəmi alıram. Bir qol qoy. Bax, şey, bəs mənim pullarım? Hansı pulların? Mənim pullarım. Qol qoy. Ala, yaxşı. Qalx ayağa. Tərpənmə. Tərpənmirəm. Danışma. Danışmıram. Əşhədu ən la ilahə illallah. Dedim danışma. Əşhədu kəlmi şəhadətimi deyirəm. Denə. Əşhədu ən la ilahə illallah. Əşhədu ən la Muhammədə rəsul. Ay haray, ay haray, gəlin qaçdı. Ay haray, gəlin qaçdı. Gəlin qaçdı. Bu gəlini gətirəndə baxmadınız ki, ya bu arvaddır, ya kişidir? Nə sözü Məşədi? Gəlin arvad olar. Məşədi, bu kişi çıxdı. Rüstəm bəy mənim evimi yıxdı. Mənim 5000 manat pulumu yeyib, qız əvəzinə mənə kişi göndərdi. O da qoydu qaşıq. Məşədi bat. Sən heç qəm eləmə. Bir 50 manat ver, gedim lap qubernator özünü bura gətirir. Hə. Yox. Nə oldu? Məşədi. Bir 30 manat hər günə. Mən onu bu saat məhkəməyə çəkdirim. Yox. Məşədi. Sən merak etmə əfəndim. Sən mənə cəmi cümlətanı 20 manat para ver, yarın onu qəzetimdə rüsvayı cəhan edərim. Yox. Hayır. Məşədi, bir 10 manat ver. 10 manat ver, gedim Rüstəm bəyin başına bir güllə çalın. Yox. Məşədi, mənim bir abbasımı ver, soğuşum gedim də. Gel bura görün. Gözəcək. Otur aşağı. Saxla bunu. Ya Allah! Tanıyor. Kim var? Tanıyor. Tanıyor. Kim? Para getiriyor. Gidin qazıya deyin ki, bu arvadın kəbinini mənim üçün kəssin. Bu başdan əsərə.